Bakı Beynəlxalq Multikulturalizm Mərkəzində Mərkəzin Elmi Metodik Şurasının nəzdində fəaliyyət göstərən daimi elmi seminarın növbəti toplantısı keçirildi. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin icraçı direktoru Azad Məmmədov qonaqları salamlayaraq daimi elmi seminarın fəaliyyətini yüksək qiymətləndirdi. Seminarda müzakirəyə çıxarılan məsələlərin Azərbaycan multikulturalizmlə bağlı gələcək araşdırmalar üçün qaynaq ola biləcəyini bildirdi. Azərbaycan Respublikasının Millətlərarası Multikulturalizm və Dini Məsələlər üzrə Dövlət Müşaviri Xidmətinin baş məsləhətçisi Etibar Nəcəfovun moderator olduğu Akademik Kemal Abdullayevin təşəbbüsü ilə fəaliyyətə başlayan daimi elmi seminarın bu dəfə Bakı toplantısında müzakirə ediləcək məsələlər açıqlandı. Sorbonne Universitetinin professoru Şərqşünas François Georges məruzəsində Azərbaycandakı multikulturalizm modeli ilə bağlı fikirlərini bölüşdü. Mən multikulturalizm ideyalarının bu qədər yayıldığını, əsrlərlə sürən həyat tərzi və dövlət səviyyəsində aparıcı xətt olduğunu ilk dəfə Azərbaycanda gördüm. Məndə Azərbaycan multikulturalizm modelinə böyük maraq yarandı və bu sahəni öyrənməkdən şərəf duyuram. Fransada multikulturalizm biraz mürəkkəb anlayışdır. Düşünürəm ki, dünyada insanların sülh şəraitində yaşaması, pluralizmin inkişafı və çox mədəniyyətin qorunub saxlanması üçün Azərbaycan multikulturalizm modeli dəyərli örnəkdir. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin İsrail filialının rəhbəri, tanınmış siyasi ekspert Ariel Gut, İsrailli yazar Əmirlə birgə həm müəllif olduğu Ağrı kitabı haqqında məlumat verdi. Ağrı kitabı Tel-Əvivin medial nəşriyyatında İsrailin YR şirkətinin dəstəyi ilə çapdan çıxıb. Bu günlərdə kitabın Yaşlılar Birliyində də təqdimatı keçirilib. İlk təqdimatın Bakıda baş tutması bizim üçün çox qürur vericidir. Bundan sonra olan hədəfim odur ki, bu ingilis dilində çıxsın, ona görə ki, bugün Dünya Yahudi Kongresində bu kitabla maraqlanır ki, bu kitab ingilis dilində olsun. Və burada daha gözəl bir ideya yarandı ki, gəlin bu kitabı erməni dilində buraxaq. Yəni erməni dilində Xocalı faciəsinin, Xocalı qətliamının dərdi erməni dilində ermənilərə çatdırılsın. Toplantını yekunlaşdıran professor Etibar Nəcəfov daimi elmi seminarda müzakirə edilən məsələlərin böyük önəm daşıdığını vurğulayaraq, belə toplantıların multikultural ideyaların təbliğ və təşviqi işinə yeni töhfələr verəcəyinə əminliyini bildirdi.